Səfərbərliyi və Hərbi Xidmətə çağırış üzrə Dövlət Xidmətinin Goranbay rayon şöbəsinin anbarında mina aşkarlanıb. Əraziləri minalardan təmizlənməsi üzrə Milli Agentliyə rayonun Səməd Vurğun küçəsi 8 ünvanında 3 ədəd minanın tapılması barədə məlumat daxil olub. Agentliyin xüsusi mobil çevik əməliyyat qrupu və Goranbay rayon polis şöbəsinin əməkdaşları dərhal həmin əraziyə göndərilib. Mütəxəssislər göstərilən ünvanda yerləşən Səfərbərlik və Hərbi Xidmətə çağırış üzrə Dövlət Xidmətinin anbarına baxış keçirib. Aparılan əməliyyat axtarış tədbirləri nəticəsində agentliyin mütəxəssisləri tərəfindən 2 ədəd TM62M və 1 ədəd TM62P3 mina aşkar olunub. Minalar zərərsizləşdirilməsi üçün agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. Cəbrin Əmmədov, Şamxal Cəlloğlu, Səs TV, Goranboy.